Bil ki, yemək bişirməyim, bişirməyə həvəsi, sevgisi, məhəbbəti olmalıdır. Axı, bu yemək bizim bütün əhval-ruhiyyəmizi hər zaman həm pozitivə yükləyə bilər, həm də negativə. Odur ki, özünüz əhval-ruhiyyədə yüksək olun ki, bişirdiyiniz yemək də ləzzətli olsun, amma nə olursa olsun, hətta yorğun olmuş olsalar belə, onlar yemək bişirəndə hər zaman yeməkləri ləzzətli, dadlı olur. Çünki onlar analardır. Ürəkləri hər zaman sevgi ilə dolu analardır. Ona görə də biz övladlar həmişə deyirik ki, anamın yeməyindən yoxdur. Xoş gördük hər birinizi Dili Məkanın ən pozitiv verilişi olan anamın yeməyindən yoxdur verilişində. Bugün pozitivimiz ən bir nöqtəyə çatacaq. Çünki burada pozitiv aktyorlar olacaq. Onlar kimdir? Dəvət edirəm. Onlar hər birinizin sevdiyi belə ağır insanlardır. Amma komediya ustalardır. Onlar kimlərdir? Vüqarla Nadir bugün bizim qonağımızdır. İlk komanda. Xoş gördük, Nadir. Vüqar, xoş gördük. Sizi görəndə adamın iştahası açılır. Anam belə qəşəng yiyib içmək istəyir. İstəyirsən belə bir dəb tövq quzunu qoyarsan qabağıma. Özdə içi dolu pulovla, içində kişmişlə, qaysi ilə, belə xurma ilə. Elə bu pulov bizi bu günə salıb, ya içərim. O pulov bizi o qədər yiyirik, biz doğrudan... Amma deyirəm, dən görün, nə qədər qalıb çatmağıma? Bir... Ha, yox, hələ çox. Yox, var, hələ var, hələ var, hələ var. 3 ilə, 4 ilə ancaq çataram. Amma elə qarınlı olan. Amma sevilən aktyor olan. Yumor ustası olan eyni zamanda aparıcılardır. Onlar həm də bloggerdilər. Kim gəlir? Ramizlə Səbinə. Həm yumor hissi var, həm aktyorluğundan söz yoxdur, həm bloggerdə, həm... Xoş gördük, Ramiz. Səbinə xanım, xoş gördük. Bir dəfə yarışda olmuşsunuz. Para girdi. Çıxım yerdə obursa verir şey. Qorxuram o tərəfdə. Niyə? Yaman əhdə qutdudular onu. Bu tərəfdə qışdı. İstilik yaman çoxdur. Bu tərəfdə yazdı. Hal-hazırda uşaqlar bilirəm televizor yandırıb baxırlar. Elə bilər ki, multifilm deyir. Şirək mən Fiona. Yox. Yox, siz damarın. Bugünkü yarış doğrudan da hər kəsi ürəyici olacaq. Çünki burada səmimiyyət daha çoxdur. Siz bir dəfə yemək bişirmişsiniz də, görmüşsünüz sizin yemək bişirməyiniz. Ona görə siz yaxşı burada, əyləşin orada, izləmə otağında. Rahat-rahat istirahat eləyin, biz keçək mətbəxə. Yəni, profesionallar axırdan da, birinci uşaq-uşaq. Başa düşdüm, gəl. Zaman gəl. Keçək yerimizə vaxtımız alın. Və görə bunun içərisində nə var? Hansı yeməyi sevirsən, əvvəla? Bəyənmədiyim yeməyi yoxdur. Hamısını bəyənmədim. Badımcanı poçtamır, bilirəm. Badımcanı poçtamır. 3, 2, 1 və... Balıq. Balıq. Oğlum, keyfli balıq. Nəsə pişirə bilərsən? Siyənək. Siyənək və bundan nə eləmək olar? Nədir o, dondurulub o? Yoxulub, açıqdır. Yox, donmuşdur. Donmuşdur. Açıqdır. Buzdan açılıb, qəşən siyənəyə balığı içərisində təmizlədim. Nə eləmək olar? Qəşən konserva eləmək olar. Qarf, fikirləş görmək. Yəni, pomidor salçası ilə, pomidorla, biberlə, köklə, dəftə yarpağı. Amma vaxt var, çatdırmaq var, söhbəti var. Çatdırmaq olar. Əvvəl onu unla urvalayırsan, qızardırsan, sonra onun üstünə pomidor salçası, pomidorlar. Gəl elə, öz bildiyin nə var? Qızarmaqdan biraz qoxuna... Və yaxud buğlama edə bilərsən. Ya buğlama, ya da ki, şey... Nə? Konserva. Hə, konservləşdirmək, əla olar. Bir dəqiqə vaxt getdi! Tez elə, gələ, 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 Götür, əli, ay, sol, gəl, tez elə, tez elə. Sol, bəbə. Vaxt getdi, tez elə, Nadir. Baba, rotu tez kəs, da sən belə... Amma Nadir düz deyir, çəkili nəzərə almaq lazımdır. Ona görə də, Lüqar Şəkir, mən xarş edirəm ki, 30 saniyə... Yan, sonra. Əlavə ver ona. Çox sol, çox sol. Ver 30 saniyədə, əlavə ver. Sonra, mən çox lazımdır, sonra. Nəyə görürsün? Aha, soğan.
12 saniye kaldı tez elə. 17 bu tez elə. Yok 12 saniye değil. Əlavə 30 saniye. Ha, əlavəmiz var tez elə. Sonra Alcın bebeğe. Bir de tamam. Sonra. Tamam. Sonra. Ana tamam çekisini attı. Bunu ben buraya araplamaya gel. Hamidan sağ olsun. Sen bir bazı kömeği de eleyim. Bak bunu götürsen de el olar. Bu soyulmuş pomidordur. Olsun. Sonra kereyağ lazımdır. Yok yağ var, duru yağ 15 var. 15 saniye. Çok, çok. Yok. 10 saniye. Başka. Çok. Tuz istiyor, hamısını götürürsen. Hamısını götürürsen. Yağ da götürürsen. Bak dayandırırız. Sağ ol, bir çeki de hava oldu. Ne bakır? Aferin. Ne diyeyim? Ancak... Almış. Almış. Hakikaten ancak almış. Pomidor salçası var. Pomidor soyulmuş, soyulmuş pörtlenmiş pomidorumuz var. Yer kökü var. Pul biber. Sonra acı biber. Pul biber de var. Kırmızı biber de var. Eyb yoktu, koy olsun. Soğan. Pomidor. Yine de. Ve qıdam. Vüqar Şəfiyev deyir ki, 24 dəqiqə vaxt verirəm. Amma ki, Vüqar, tamat vırma da. Xoşlamır tamatla. 24 dəqiqə vaxt verirəm. Amma mənim adaşım olduğuna görə 1 dəqiqədə bağışlayıram ona, 25 dəqiqə vaxt verirəm. Əlo. 25 dəqiqə vaxt. Vüqar da mənim adaşım olduğuma görə 15 dəqiqə sonra qədər gəlir, mənə 20 dəqiqə bəs. Hələ, sən bura mərc eləməyə gəlmişsən. Ay Vüqar, mərc eləməyə gəlmişsən. Vüqardan Vüqara. Yox, əsas bura qoyana qədər dur. Yoxsa hazır olana qədər. Hazır olana qədər. Hə, o yerdə xofqaya qoyana qədər. Anamın yeməyindən yoxdur verişində. Hələ, belə bir iştirakçı olmayıb ki, verilən vaxtın dəqiqəsinin bir qismindən imtina eləsin. Hə. Desin ki, mənə onun 5 dəqiqə yox. 20 dəqiqəsi kifayətdir. Olsun 20 dəqiqə. 20 dəqiqə vaxt başladı. Getdi. Getdi. Sağımız, taxtamız. Çağ, taxta. Qaçma, daha qaçma, özü yorma. Yavaş yavaş, vaxtımız var hələ. Nadir və Vüqar. Nəcəb, nəcəb, nəcəb bir mətbəx formatında kulinariya üzrə bir, deyim də, düz ya, rəqabətə girəcəksiniz. Amma mətbəx formatında bir veyliş və yaxud bloglar və yaxud nələrsə, nəcə fikirləşməmişsiniz belə bir şeylə? Gözəl var da, hamısı var da. Bax, nə deyəsən? Bax, yəni siz orada susun, siz aparırsınız da, maşallah. O qədər biz də gələk ona eləyək, daha nə oldu? Ay, yaşa. Hər işin öz sənətkarı da açar. Hər işin öz sənətkarı. Sən gedib aktyorluq eləmirəm ki. Ay, sağ ol. Ay, sağ ol. Ona görə də bəzi mətbəxə blogerlər gəlib aktyorluq eləyir. Nəsə, nəsə, nəsə o barədə. Onlar da demək lazımdır ki, blogerliyi elə, amma mətbəxgerliyi eləmə. Bəli. Bəli. Balığı kimidən kömək eləyim də. Buyur. Onu yuda. Yodunun təmizlənib yolub ona görə. Yo, yo, yolmayıb, amma təmizlənib. Ha, bir bal zingür var, kömək edir. Çünki balığı mütləq qəşən-qəşən onu yuanda suda saxlayırlar. Bir də ki, balığın o təzə köynə olmasını haradan bilmək olur? Bilmirsiniz onu? Məncə qulağından. Qulağı yoxdur axı bunu. Onun başına kəsə bilər. Üstündən. Diş izi yoxdursa, yiyin, dəymir, təzə. Dəymir, əleyim var. Diş izi yoxdursa, normal. Yox, amma təzəliyini haradan bilmək olur? Atırsan onu soyuq suyun içərisinə. Dolu soyuq suya. Əgər batırsa, təzədir. Batmırsa, suyun üstündə qalırsa, köynədir. Bu balıq olsa suya öyrəşib də, dərində qalır. Balıq, bəli, batır. Balıq batır? Bəli. Balıq batırsa, suyun dibinə təzədir. Ölmüş balıq batır. Ölmüş balıq, ölmüş. Dənizdə suyun üzünə çıxır, niyə görür? Çünki o duzlu sudur. İndi biz bazara balıq almağa gedəndə vedrə ilə getməliyik. Yox, sürəməni. Yox, indi alıb gətirmirsənsə artıq onu yoxlamağa, əla variantdır. Vüqar. Əli bir gözdə, Vüqar, əli bir gözdə. Bəsən çoxdan məşğulsan, nə bu işlə? Həvəskardır. Mən qurmanam, həvəskaram. Qurmansan. Hansı yeməkləri sevirsən? Hamısını. Yox, ən çox sevdiyim. Xəmir xörəklər. Bu dəqiq istəyərsən ki, o. Xəmir xörəklər xəstəsən. Xəmir xörəklər düyü də açdı, 24 saat yeməyə hazıram. Hətta, nə qədər. Amma həm o karbohidratdır da, bir balaca artıq çəki gəlir. Çəki baxımından desək, düzdür ki, çəksiniz Tərəzi 150-dən oyana götürülür. Ona görə bilməyəm ki, nə qədəyəm. Yəni, 150-dən çoxdur. Ya, o üçün 150-yə qədər götürür. Bəs bu binlərə haçılıq gətirmir sən? Yox, çox rahat. Təpi atsın, təpi atsın, nə boyda? Adam var. Yaxşı bir rəqs edə bilirsən mi? Yəni, toya gedəndə. Əla, əla, qoç əli oynasın. İndi biraz qoç almayacaq. Neçə yaşın var, Vüqar? 37.
Ay maşallah, Allah can sağlığı versin. Ama deyirdim ki, doğrudan da böyle sağlam görünürsən maşallah, yaxşısan. Yani bunu belənçi davam eləmə, ama çeki atmağa geçsən laf yaxşı olar. Fikrin olur mu? Yox, heç fikrim olmuyor. Mən belə çok rahatım, çok yaxşı. Ana yemeklerinden danışsaq necə, hansılar var ki, bu dəqiqə olsa, bütün yemekleri. Hamısı da? Ha, belə. Hansı var da, misal çünkü bu yemeği var ki, bu yemeğe çatan yemeği yoktu da. Mümkün de. Biz Bakı'nda bir tanesi var, düşbələ kutabıdır. Bakı'nın Bakı yemeğlerinden. Düşbələ püküm, yarpağ dolması püküm. Kim bilirsin? Ha, problem yoktu. Düşbələ? Ha. Ha. Bir yaymaqda zayıfım, yayanda əyirəm. Tez elə, saat yedir, sez elə. Buraya inəm, qaldı bir dənə. Ha, qazı yaxın. Ocağımız bizi patvara kələməsin. Ya, ocaq necə lazımdır, onu bişirəcək. Ona görə narahat olma, o tam öz qaydasında olacaq. Mən isə bizim dostlarımızdan danışmaq istəyirəm. Vaxt bizim dostlarımızdadır, Berqov. 20 ildən çox artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqov hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynla məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend, mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqovdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Təşəkkürlər Berqova. 11-21 basmati standartına cavab verən və heç bir qarışığı olmayan Hindistandan gətirilmiş və Hindistanın Karnal vilayətində becərilmiş aləmşah düyüləri hər zaman süfrələrinizin bəzəyidir. Becərilən çərtik müasir texnologiyalarla təchiz olunmuş sit harcavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək laboratoriyalarda keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Qarışıqsızdır, ölçüləri standartdır, dadı və qoxusu möhtəşəmdir. Yalnız və yalnız Oba Marketlər şəbəkəsində satılır. Təşəkkürlər məhz bunun üçün Oba Marketə. Nur çörək, təbiidir. Nur çörək afar adlanan qədim İtalyan texnologiyası əsasında hazırlanır. Yoğrulması üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Təbii acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da nur çörəyin keyfiyyətini və təbiiliyini daha da artırır. Nur çörəyi istifadə etdiyi də tez həzm olunur, mədədə köp və ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası hammal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Əsas məsələ odur ki, digər çörək zavodları bir çörəyin hazırlanmasına saat yarım vaxt sərf edirlərsə, Nur çörək zavodu təkcə xəmirin yoğrulmasına 3 saat, ümumilikdə çörəyin hazırlanmasına 4 saat 20 dəqiqə əmək sərf edirlər. Təşəkkürlər Nur çörək. Qidam yağları bütün yeməklərin dadı, ləzzəti elə orada istifadə olunacaq, yağdan gəlir. Bu yağ isə təbii olanda, təbii ki, yeməyimiz də həm ləzzətli, həm də dadlı olur. Eyni zamanda da keyfiyyətli olur. Çünki qidam yağları, qarğıdalı qidam yağları Türkiyə istehsalıdır və tərkibi vitaminlərlə zəngindir. Y vitamini daha çoxdur. Və bu yağı istifadə etdiyidə digər yağlardakı kimi evdən xoşa gəlməz, yağ qoxusu gəlməz və yaxud mədədə qıcqırma olmaz, ağızda acılıq olmaz, xorəkləri tez qıcqırtmaz. Bir sözlə, qidam yağları çox ləzzətli və keyfiyyətlidir. Nut krem şokolad yağları isə hər kəsin ağız dadına uyğundur. Nut krem şokolad yağları günə baxan yağları ilə hazırlanır, palma yağından istifadə qətiyyən olunmur və bu yağları həm səhər yeməyində, həm də uşaqlarınız üçün şirniyyatlar hazırlayanda istifadə edə bilərsiniz. İtaliya istehsalıdır, xüsusi qablaşdırmadadır və fındıq yağının faiz dərəcəsi yüksək olduğuna görə də şokolad yağı daha ləzzətlidir. Bizim digər sponsorumuz Artex baş ağrısı losyonudur. Baş ağrısı təkcə ağrı yox, əsəb, stres, gərginlik və yorğunluq hissləri yaradır. Çoxumuz dərmanın yan təsirlərindən çəkinərək bu ağrılara dözməli oluruq. Bu problemin həlli Artex losyon artıq xidmətinizdədir. Artex losyon müalicəvi bitkilərin efir yağlarından ibarət effektiv, ziyansız və təbii vasitədir. İstifadəsi isə çox asandır. Tez bir zamanda spazm və ağrını aradan götürür. Sakitləşdirici təsir göstərir, yorğunluq və gərginliyi aradan qaldırır.
Eləcə də əhval-ruhiyyəyə müsbət təsir göstərir. Bir flakon 100 dəfədən artıq istifadə oluna bilər. Artex Lasyon oynaq ağrılarında və soyuq dəymədə də yardımcı vasitə kimi çox effektivdir. Apteklərdən soruşun və təşəkkürlərimiz Artex-ə. Təşəkkürlər Fayda Tikiş kampaniyasına. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkür edirəm. Çünki bizim üçün, biz restoran işçiləri üçün hər zaman özəl uniformalar məhz onlardan gəlir. Və təşəkkürlər özümə, çünki tiramisu jurnalı artıq satışda da bütün marketlərdə satışda var. Bütün böyük marketlərdə, hipermarketlərdə, supermarketlərdə satışda var. Tiramisu jurnalının içərisi yemək və yaşam jurnalıdır. Yəni burada yemək dəsturlarından tutmuş, ta sağlamlığa qədər, pəhrizə qədər nə ürəyiniz istəyirsə hər bir şey var. Alın və əlinizin altında hər zaman sizə dəstək olacaq bir tiramisunuz olsun. Bu tiramisunu da ən sonda qalib kim olsa ona hədiyə edəcəm. Bu da məndə. Elə bir yanır abi biraz. Yanmır. Yanmır ki. Bu yanma, yanma. Bu nə qədər vanda lazım. Qəşəng ətir gəlir oradan. Belə ləzzətli konserva ətiri gəldi. Konserva soyuq olar da. Soyuq olar. Yox, açıq etə verim. Doğrudan Ramiz. Hə, nadir halı pisləşir. Ona bax. Ürəyi bulanır. Ürəyi bulanır. Yox, qəşəng idi. Dadı yaxşı idi. Sən də keçən dəfə yemək hazırlamışdın. Çox qəşəng idi. Borç idi. Qalib gəlmişdim. Bu dəfə necə? Çətin olmayacaq ki? Bu dəfə mən bişirmirəm. Bu dəfə mən istirahat edirəm. Bu dəfə meydan cəngavərlərindir. Onlar pişirir, mən də dadına baxıram. Mən pişirdiyim yeməyin dadına bax. Yaxşı. Onda hazır olun. Əvvəl balıq konservi gəlsin. Amma məsləhət görürəm ki, əvvəlcədən bir dənə mədə uyduzdur, sonra... Mütləq. Ya, bizdə qatıq var orada, qatıqdan qəşən ayran eləyib, sonradan onu bəh, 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 bəh. Ay, can, ay. Mən dedim də altdan biraz nəsə. Su altına gedməyib ona görə. Amma sosnudur ya, sosnudur, əla çıxacaq. Yağa düşüb, sözün əsr mənasında yağa düşüb. Necə lazımdırsa? 10, 9, 8, 7, 6, hazır. 3, 2, 1, bax, tamamdır. Və hansını göndərək Mürsüvə, hansını rəqibə? Bunu göndərək rəqiblərə də. Yaxşı, bunun da... Qəşən bir dənə qoç əli ilə. Can. Mən də gedim tərəyə. Bəyə. Təllə vurmam mən. Bir dənə qoxusuna baxın da olan. Bax. Doğrudan qoxusu gözəldir. Ağın səsini yazın, doğrudan. Yox, səsini yazın. Yeməli, axırıncı dəfə mən 10 yaşım olanda zəhərlənmişdim. Bu pişər yəni belə qısan vaxt ərzində. İyi qəşəndir, dadamı bilmiyorum. Adikalon duxu da elə bir iyi qəşəndir, iyi bax görünədir. Yox, niyə yeməyin qoxusunu da bilmiyorum. Mənə görəm, duzu çoxdur, amma belə dad olaraq yaxşıdır. Ramil Nuriyev işdə də, evdə də mətbəx alışverişinə öz edir. Qurban olsa da hər yeməyi yemir. Güzdə küftəsindən dadmaq üçün günlərlə yuxusuz qala bilər. Çəkirsiniz? Soğanın adını baxa. Balıq, yağ, soğan. Biberin adını baxa. Fikrimi birazdan deyərəm. Anamın yeməyindən yoxdur. Amma səbəbə bilmirəm, Ramizin yeməyindən var yoxsa yoxdur? İnanırsınız ki, mən elə birinci dəfə onu biləcəm ki, var yoxsa yoxdur. Mən də elə birinci dəfə biləcəm ki, pişirə bilmədə. Özümdə də tərəddüdlər var. Yemək pişirmişdin deyəsən. Yox, mən pişirməmişdim. Oğlu pişirmişdi. Kim pişirmişdi? Kim pişirmişdi? Özdə udmuşdu. Əgər oğul qalib gəlibsə,
Atanın məğlub olması mümkün deyil. Atadan ümidimizi kəsirik. 3, 2, 1. Vay, vay, vay. Ramistan gəl oxur mən pişirin. Sırdaq, sırdaq pişirin. Bir yaxud deyirdim, sırdaq. Baca görmürəm, onlarda balıq var idi. İki dənə balıq bir... O başqa balıq kiməsə balıq... idi. Yox, kiməsə balıq qonağımıza söz vermişsiniz. O siyənə idi, bu da xəkdi. Kürüsü də, kürün, onu bizə versəydi, kürün də... O kürüsün göğəti ilə, yumurta ilə, bəh. Bu qlama ilə, pələngə bax, pələngə. Bu qlama ilə, kartoşka ilə, pomidorla, göğərti. Mən konkret bilmirəm, ama o nə deməkdir? O heç nə süsləyir. O mənə deyə bilər oradan. Əlbəttə ki, əsas o deməlidir, hə? Yə bilə, bunu belə elə, bunu belə elə. Bəli, bəli, bəli. Kartof götür, göğərti götür, yağ götür. Kartof? Dəfnə yarpağı götür, qara istiyod. Dəhindir bir-bir dənə də, sən mən qaçanda... Səbinə indi ürəyində deyir ki, kaş mən orada olaydım. Bəlkə Səbinə kaş burada olsa. Xeyr, xeyr, elə özüm pişir. Göstərəydim ki, orada yeməyi necə pişirirlər, necə ləzzətlə pişirirlər, necə o barmağı batırıb, o üç barmağını yiyirsən, sonra beş barmağını beşində yalıyırsan. Kartof, soğan, dəfnə yarpağı. Göyərti də götür, cəfəri varsa cəfəri götürürəm, yoxdursa ki... Və bir dəqiqə vaxt və biz başladıq. Ramiz, yax. Gəl, kartof. Əsas məsələ, fidan yağı. Kartof, soğan. Amma bundan qəşən sırdaq eləmək olar. İki dənə götür. Qəşən cəhfəlin doğruysan. Bolluca cəhfəli. Sən misal. Gəl, sən hamı qalan. Mən kartof, soğan içindir. Bunların hamısını yağı pörtlədirsən. Göyərti götür. Göyərti nə? Üstünə doldurursan, cəhfəli. Cəhfəri var, cəhfəli. Sarımsağın pirəsi nə var? Keşni şüid var. Yaxşı götür. Bir-biri, bir-bir. Yox, yox, o kartof. Hayır, hayır. Soğan kartofun içindeydi axı. Tez ol, iki dən kartofu götür, get ora, tez. Gör, fikrimdən çıxmış ki, ya. Biber, dəfnə yarpağı. Dəfnə yarpağı ardadır. Biber dəfnə yarpağı yoxdur. Biber götür. Dəfnə yarpağı yoxdur. Yoxdur. Duz ardadır. Al, qalbim, duz ardadır. İstiyot götür, istiyot. Hanı duz? Hanı duz? Ne burada? Duz, istiyot. İstiyot hanı. Götürdü, beş. İstiyot hanı. İstiyot. Dört. Üç. İki. Bir. Turşu yox idi, hə? O, gilə turşu deyirləri bizdə. Var. Onu mən götürərəm onda. Olar, olar. Nə deyil? Çünki ya alça vurulur, ya da gilə turşu olmalıdır. Burada bizim qəşəng albuxaramız var. Hə, deməli belə, yağımız var, duzumuz var, istiyot var. Vüqar, gəl tenis oynayaq. Kartof var, soğan var, balqar biberi var. Və cəhfəri şüyür. Qazan yoxdur. Bu yeməklərin, bu ingridiyentlərdən yeməyin hazırlanması üçün Vüqar Şəfiyev deyir ki, ingridiyent sayı çox azdır. Və orada əsas bişəcək bir ingridiyent varsa, yəni kartofun nisbətdə balıqdır. Ona görə də bütün bunları nəzərə alaraq, mən 20 dəqiqə vaxt verirəm. 20 dəqiqə vaxt, 20 dəqiqə vaxt. Qazan haradadır? Başladı. 5 dəqiqənin söhbətini eləmə, qazan götür. Amma mən onlara 25 vermişdim, onlar 5 dəqiqəni dedilər ki, biz 5 dəqiqəni istəmirik, biz 20 dəqiqəyi pişirəm, amma da oradan da pişirdi də. 20 dəqiqəni zorlarımızı çatdırdı pişirdi. Taxtada doğrayırlar, boş qapda niyə doğrayırlar? Taxtadan sonra şeyin gələcək, balıq. Bu yuyulub təmizdir. Yox. Balıq yuyulmuyor. Yox, yox, yox. Ət maşınından çək onu. Saçdı, saçdı o. Amma Vüqar düz deyil, ondan qəşək katlet olardı. Nədən? O balıqdan. Onu indi demirlər, onu indi demirlər. Bəh. Yaxşı katlet olardı, özüm pişirərdim də. Onun kürüsü. Mənim balığım ona uyğun idi. Neymişsən? Nə bilim, nə seyircəm. Mənim kürüsü de heyf eləmə, o krantın altını yüksün. O da kürüsünü çıxaq. Heyf ondan, heyf. Kürdən? Bu kürüdən nə eləmək olardı? Bunları bu qar gül yeməyəcə, nəyə yuram ki? Kürünü, kürünü. Belə doğru. Qəşək, kasıya, göğərtdən doğruyu, sana yumurtan. Sıqaç gördün, isti tavya. Şükür, bəh, bəh, bəh. O şəhəliyi sana, bəh, bəh. Gördüm də yeməyəvi, bəh, bəh, bəh. Mədəm sıyrılıb. Hələ görək sənlə çıxardacaqsan, ortalığa. Səbinə, bilmirəm, mən onu birinci dəfə gördüm, yoxsa doğrudan da birinci dəfə sən başladın onu, bilmirəm. Amma maşında əyləşib, nə isə reklam olunmazsa, bir sözlə, kiçik bir bloqun çəkilməsini mən ilk dəfə səndə gördüm. Valla, sözün düzü...
Hələ Instagram heç o qədər də aktual deyildi. Yəni elə öz səhifəmdən də götürmək, çox qədər mənim səhifəm aktual deyildi. Amma mənim demək olar ki, bütün video çarxlarım maşının içində çəkilirdi. Bəli. Sonra, misal üçün, indi amma çəkəndə deyirlər ki, filan kəs çəkir, misal üçün, bu da çəkir. Amma ki, köhnə videolar var orada, heç baxış sayı da az deyib, belə baxan. Amma onlar sübutdur ki, mən onları heç, mənim Instagram səhifəm o qədər heç aktiv olmamışdan öncə də, yəni mən artıq vərdiş eləmişdim də maşında oturub. Və bir söz dediyim ki, yəni kimsə mənə tutaq ki, nəyinsə reklamını xaiş eləyirsə, özü diliyindən deyir ki, o maşında əyləşib çəkirsiniz, Səbinə xan, elə istəyirəm. O daha səmimi çıxır. O daha səmimidir və daha hər kəs tərəfdən sevimlidir. Deməli, Səbinə, nə əcəb mətbəxtdə, yeməkdən və yaxud bazarda var? Mətbəxtdən var. Var, var. Bax, quşlu plov eləmişəm, quşda. Onu da hələ sual vermişdim ki, Instagramda ki, bəs bu, kim bilər, bu nədir? Nə ətidir? Yerlilər cənub tərəfdən olanlar o dəqiqə bildilər ki, qaşqaldaqdır. Toyuq döşəmə plov var, nə bilim, var, firli eləmişəm, var, belə yadıma düşənlər bulardı. Düzdür, tez-tez eləyə bilmirəm onu, amma ki, bax. Rəhmət, sən necə fikirləşməmsən ki, radioda? Belə hər kəsin yolda getdiyi vaxtda, xacda yatdığı bir vaxtda, qəşən bir yeməklərdən danışasan, bəh-bəh nə? Danışmağa danışaram. Cəmaat da mənə söylüsün ki, bu nədə acından ölən vaxtdır. Rəmiz qardaşıqan. Xacda yerindədir ya, xacda yerindədir. Rəmiz, hansı yemək xoş deyirsən? Mən? Səliqəli də üst-üstə yığacaqsan. Elə yıx ki, üstünə səliqəli otursun da, sonra kərdofu yığacaq. Mən aslında sənə deyim də, mən xoşladığım dolmadır. Xəmir yeməkləridir. Göyərtin bu, hələ öyrəmək. Bunu qoymuram, bu böyüdür. Qoy da, pişər, yeyərlər. Pişməyəcək bu. Hamısı pişəcək, balıq tez pişəcək. Kərtofları elə pütöy yox. 15 dəqiqə vaxt qalıb. Elə yox, da biraz qalın-qalındır. Çox nazik doğramı xəşil olar da. Belə. Bəs nəyi sevmirsən, Ramiz? Nəyi sevmirəm? Badımcan. Badımcan. Səbinə ilə söhbət elə, o hamısını bilir onsudur. Badımcan, göbələr, acığı gəlir. Niyə, gül kimi tərəvəzlər? Mən sevirəm, oranı sevmirəm. Bəlkə onu yaxşı pişirən olmayıb ki, ona görə sevmirəm. Yox, hər cürədə, nə biləm, restoranlarda da təqdim ediblər göbələcəm. Soğanı da belə doğru. Evdə də pişirilib, soğanı elə yox da, belə, heç olmasa yumru-yumru elə, Ramiz. Hə, yumru-yumru elə. Yarı halqa yoxsa, ay yox, halqa varı. Vay, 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 14 dəqiqə vaxtımız qalıb, Ramiz. Çətin ona vaxtımız. Vüqar öz adamımızdır. O biri soğandı ilə, ona dadı verən soğandı, göğərdir. Vüqar öz adamımızdır. Mən albuxaranı götürüm. Əlbəttə. Bunu dıngılladın bir dənə. Bəli. Dıngılladın, gəl. Gəl, dıngıllananda, qıllananda. Albuxara buradadır. Rəmiz, buna su vurarsan da biraz, yaxşı. Özüm eləyə bilərəm, yoxsa Rəmiz eləsin? Eləyə bilərsin. Kömək eləyə bilərsən. Heç bir problem yoxdur. Vaxt gedirin, sən xəbərin var, iki dəfə çox gedirin. Elə nə lazımdırsa, yeməyin qəşən yığılması, onun dizaynı, onun qəşən-qəşən ədviyyatlanması, dadlandırılması, əlavələri, nələri var, nələri. Amma mən olsaydım, bu buğlamanı bir az başqa cür eləyərdim. Niyə az eləmirsən ki, hər şeydən bir damcı, bir damcı? Bir damcı bəsdə, nələr olar, yeməyə gəliblər mi? Dadı çıxsın. Deyim ki, mən çay içənəm, sonra suyu xoşlayıram, çay o qədər yox, suyu qəhvəni xoşlayıram. Amma nədənsə, mənim gözüm bu yeməkdən su içmir. Mən bir dənə söz deyim. Mən orada bir dənə detalı izləyirəm bu dəqiqə. O, ona su tökməsə, ora qoysa, o yandı. Yanacaq, hə? O yanacaq. Yəni, onun şirəsi olmayacaq. Bir dənə o detalı gözləyir. Yox, bir dənə onu... Ağa, səndən bir xahiş edeyim. Onların məqlub olmağın onlara riski demə. Yavaş-yavaş. Laf axırda deyək. Axırda deyək ki, verilişdir. İki qat vaxtları gedir. Bunlar hələ oynayırlar. Bilmək olmaz, nə olar, nə olmaz. Verilişimiz yarımcı qalmış. Kesini veriyərləm. Hər bir şeydə, hər ehtimal ki, en sonunda. Mən isə dostlarımızdan danışmaq istəyirəm. Berqof 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqof hər mətbəxə dizayn innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqofdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır.
Oba marketlər şəbəkəsi brend malların da satışını həyata keçirir. Satılan məhsullarda markalara yox, keyfiyyətə önəm verilir. Yəni, Oba marketlər şəbəkəsi arada vasitə olmadan istehsalçı ilə birbaşa danışıqlar apararaq brend məhsulların qablaşdırılması olmadan alır və öz marka adı altında istehlakçıya təqdim edir. Oba marketlər şəbəkəsinin müasir standartlara cavab verilən laboratoriyası mövcuddur. Burada məhsullar satışa çıxarılmazdan öncə keyfiyyəti yoxlanılır. Yəni, Oba marketlər şəbəkəsi markaya yox, məhz keyfiyyət üstünlüyü verir. Nur Çörək Zavodu. Nur Çörək Zavodu acıtma texnologiyası sayəsində çörəklərini daha da keyfiyyətli edir. Acıtma texnologiyasının ən böyük üstünlüklərindən biri də onun tərkibindəki şəkərin, zülal və nişastanın parçalanmasıdır. Bunun nəticəsində 100 qram çörəyin enerji dəyəri 218-222 kilokaloriya bərabərdir. Təbii acıtma xəmirin qabartma gücünü artırır, bu da nur çörəyin yumuşaq qalmasını təmin edir. Bu texnologiyadan istifadə etdiyidə təbii şəkildə insana lazım olan faydalı turşular yaranır ki, süd, sirkə, alma, üzüm, kəhraba turşularının sayəsində çörək mədədə tez həzm olunur. Çörəyin gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması onun təravətli qalmasını təmin edir və daşınmasında müasir nəqliyyat vasitələrindən istifadə olunur, havalandırma sistemləri ilə təmin olunur. Təşəkkürlər, Nur Çörək. Türkiyə istehsalı olan qarğıdalı qidam yağları bütün yeməklərimizin hazırlanmasında ən əlverişli məhsullardan biridir. Qarğıdalı yağsız, ümumiyyətlə yağsız yeməyin nə dadı, nə ləzzəti. Bu yağı isə keyfiyyətli, həm də daha ləzzətli olmalıdır ki, yeməyimizdə hər zaman olduğu kimi keyfiyyətli olsun. Qidam yağları vitaminlərlə zəngindir, Y vitamini daha çox çoxluq təşkil edir və bu yağdan istifadə etdiyi də evdə xoşa gəlməz qoxu olmaz, ağızda acılıq olmaz, yeməklərdə isə qıcqırma və mədədə də qıcqırma olmaz. Təşəkkürlər qidam yağları. Nut krem şokolad yağları İtaliya istehsalıdır. Tərkibində fındıq yağının faiz dərəcəsi yüksək olduğuna görə dadı da çox ləzzətli və hər kəsin xoşuna gələcək ləzzətidir. Tam təbiidir və təbii olmasının əsas sübutlarından biri də bundan ibarətdir ki, bu şokolad yağı 26 dərəcədə əriməyə başlayır. Bu isə o deməkdir ki, şokolad yağının tərkibində yalnız və yalnız günəbaxan yağından istifadə olunub, palma yağından qətiyyən istifadə edilmir. Xüsusi qablaşdırmadadır, İtaliya istehsalıdır. Təşəkkürlər Nut kremə. Bizim digər sponsorumuz Artex baş ağrısı losyonudur. Baş ağrısı təkcə ağrı yox, əsəb, stres, gərginlik və yorğunluq hissləri yaradır. Çoxumuz dərmanın yan təsirlərindən çəkinərək bu ağrılara dözməli oluruq. Bu problemin həlli Artex losyon artıq xidmətinizdədir. Artex losyon müalicəvi bitkilərin efir yağlarından ibarət effektiv, ziyansız və təbii vasitədir. İstifadəsi isə çox asandır. Tez bir zamanda spazm və ağrını aradan götürür. Sakitləşdirici təsir göstərir, yorğunluq və gərginliyi aradan qaldırır. Eləcə də əhval-ruhiyyəyə müsbət təsir göstərir. Bir flakon 100 dəfədən artıq istifadə oluna bilər. Artex losyon oynaq ağrılarında və soyuq dəymədə də yardımcı vasitə kimi çox effektivdir. Apteklərdən soruşun və təşəkkürlərimiz Artex-ə. Deyirəm, 4 dəqiqə vaxtımıza var da, bu vaxtı biz səmərəli istifadə edirik. Bir dənə qəşən səmərədən bir mahnı gəlsin. Oh! Amma xahiş elə, mahnı ritmikdir, Vüqarla Nadir oynasınlar. Əla, əla. Gəl, gəl, Vüqar. Gel, gel. Boş qab var. Yalnız boş qab. Sevirsən? İki boş qab. Bu boş qab var, bəs də. Dərin yoxdur. Dərin var, dərin də var. Dərin nimçə, çökəkdə. Hə. Yavaş. Hə, dərin nimçə.
Ha, olmaz, mən pəhrizdə, ama sənə görə yiyirəm. Mən də deyətirəm, bəlkə mən də deyətirəm, səhər 9-dan axşam 9-dan. İyi, ha? Gün qalqın işləsin. 20 saniyə qalıb, tez-tez-tez, çəkməliyəm. Səni belə alın, mütləq. Tez-tez-tez-tez. Yavaş-yavaş, səliqəli-səliqəli, yavaş-yavaş. Bu müsfin ya. Bu müsfin deyil. Müsfin səliqəli qoy, adə. Müsfin, onu bəyərsin. Özüm müsfiləri necə gəldi qoyarsam. Soğanı ilə diri boşalda bilərsən olsun. Bu müsfin. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Bax, tamamdır. Karıştırma, hele. Başka mesele. Eləmə elə. İndi, indi. Eləmə elə. Bir dənə qəşəng mahnı. Bir dənə xahiş edirəm. Aha. Mən ancaq Səbinənin mahnılarını oynayacağam. Yaxşı. Onda bir dənə Səbinənin mahnısı gəlsin. Bir dənə Səbinənin mahnısı gəlsin. Bunu, bunu apar. Onu mən aparacağım. Salat yağı ilə. Söreyle götürmüşsün. Bana şikayet edin. Atma, bu sponsorundayım, atma. Ben niye getirmişsin onu bunu? Rüvar, ben ihtiyat edeyim. Aa, kartop pişmeyeyim. Buna balığı yine var. Hı. Buna biraz kaktüs tövseydi. Bu ne kaktüs kuramam? Yəqin ki, bəyənəm. Mən biraz kaktusu satma, biraz da alo. Alo, təbrik edirəm sizi. Bunu nə zəbə əvvəlcədən pişirmirdin belə şeylər? Sən doyanda xəbər elə, gedək təbrik edir olar. Ramil Nuriyev işdə də, evdə də mətbəx alışverişinə öz edir. Qurban olsa da, hər yeməyi yemir. Güzdə küftəsindən dadmaq üçün günlərlə yuxusuz qala bilər. İkinci yeməyin dadına baxaq. Kartoşka, balıq, turşi. Birinci kartoşkanı. Kartofu kəsmək üçün xüsusi güclü adam lazımdır. Kartof pişməyib. Balıq da pişməyib. Ömür boyu ət yiyib, bu dəfə balıq yeyən münsifimiz Pələng. Xoş gördük. Salam əleyküm, salam buyuram. Anamın yeməyindən yoxdur verilişinin prodüseri, eyni zamanda da münsif heyətinin üzvlərindən olan Pələng. Tamaşaçıları salamlayıram, qonaqları salamlayıram, ala səni salamlayıram. Pələng, hansı yeməyi seçmişsən? 3, 2, 1. Hələ olaq, dostlar. Hələ olaq, da haqsız. Bu boyda adamlara halaldır. Çünki o stol boydadır. O bizə durub bir şey qalmayacaq. Təşəkkürlər iştirakınıza görə və söz verdiyim kimi tiramisudan olan jurnal sizin hədiyə. İlğımdan ədviyyatlar ən ləzzətli, ən dadlı, ən ətirli və hər zamanda bütün yeməkləri ləzzətli edən tək ədviyyat brendi var. O da İlğımdır. İlğım bütün ədviyyatların xam malını özü gətirib, özü üdür, özü qablaşdırır. 3-4 gün qalıcı ətirləri olan Soel parfümləri sizin üçün Bakı qəsəbələrində, hətta bölgələrdə bir sözlə istədiyiniz hər yerdən Soel əldə edə bilərsiniz. Hər kəsin zövqünə uyğun ətirlər Soel-də var. Hətta hədiyəli üçün də əladır. Eviniz ruzulu bərəkətli olsun. Nur çörəyə ilə birlikdə. Bu çörəyi də verin onlara ye. Yox, bu sizindir. Mən onlara təşəkkür bildirim. Buyurun. Vüqar, çox sağ ol həqiqətən. Yəni, o hədiyəli sağlıqla işlədim belə. Rahat yiyin, vurun duxudan. Yəni, heç kəmin gözü qalmayacaq onda. Yəni... Paxıllıq hissəliyiz mi? Yo, heç bir paxıllıq yox. Həqiqətən də çox gözəl iştirakınız oldu. Mən hər birinizə dəvəti qəbul edib gəldiyinizə və iştirakınıza görə minnətdarlığımı bildiririm. Sağ olun. Amma bu oyunun da bir qaydası var ki, məğlublar oyunu... Turşidir. Onlar bir dənə xayiş edirəm, biz burdan pomidor yumurta yemək edirik, onlar soyulmuş pomidor edirək bizə. Amma turşu da öyrək al. Nə olsun, nə? Yalnız turşu ilə. O turşudur. Yalnız götürək, götürək. Yalnız bunlar da götürək. Pələng. Hətta pələng də. Deyir ki, anamın yeməyindən yoxdur. De, anamın yeməyindən yoxdur. O, anamın yeməyindən yoxdur.
Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.